Sən nə burnunu suynaxıdırsan ha burada? Sən idin Araz marketdə işləyən? Hə, nə dün bilirim borcuna qalıb, kimdə Araz marketdə işləyən? Hə, mən idim işləyən, özüm də bursla ilə eyni kassada oturmuşam. Sözüm var. Ya, qudu! Ya, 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 ay, ay. İki dənə bulku yemişdim, ağzımdan gəldi. Ay Allah, gözüm çıxdı, gözüm çıxdı Allah. Ondan ehtiyatda ol, Araz marketdə müdür mavin işləyibdi. Bəlkə müdürün suikast olmuşsan, hə sən? Pırsımı şəqqabını haradırsan, sıçan iyi verir. Sən dümbülün var, bir də Araz marketdə işlə. Sən sənin başımı oynatırsan. Oyda, girdi badımcanlığa.